Hörmətli izləyicilərimiz, bugünkü videoda sizə səhv qurulmuş hovuzların nümunələrini göstərəcəyik. Bu hovuzu qurarkən meydançaya yerləşməmiş və ayağın altına taxta qoymuşlar. Lakin altındakı boşluğu nəzərə almadıqlarına görə ağırlıq tenti cırıb. Bu hovuzu müştəri havasını doldurarkən içəridə saxlayıb. Lakin bunu necə etdiyini bilmirik, biz cəhd etdik edə bilmədik bu cür. Bu hovuzun ayağının altına ox işarəsi ilə göstərdiyi yerdə tamet qoyublar və ağırlıq tameti sındırıb. Ora mütləq taxta qoyulmalıdır, taxtanı sındıra bilməzdi. Bunu nəyə görə yerə bastırmışsınız sualını verəndə dedilər ki, bərk olsun, yaxşı olsun. Amma hansı cəhətdən yaxşı bərk olduğunu bilmədik. Burada isə paddon üzərinə linolyum çəkilməsinə baxmayaraq, paddonun ara kəsmələri hovuzun dibində təkrarlanırdı. Belə etməyin.